Buyurur, indi fəsadın niyyə yərtəfiul bərəkət. Niyyət xarab olanı bərəkət qaçar. Hədisə bax. Niyyətin xarab oldu, bərəkət qaçar. Niyyətin xarab oldu, bərəkət qaçar. Niyyətin xarab oldu, bərəkət qaçar. Edir, nə, pis niyyət elə bir anda. Falan kəs getdi qabağa, biraz pis, belə, o, niyə getdi qabağa. Niyyət, evin bərəkəti qaçacaq. Niyyət möcüzədir, zarafat deyil bunlar. Niyyət möcüzədir, zarafat deyil bunlar. Niyyət möcüzədir, zarafat deyil bunlar. Həzrət İmam Rızanın sözü var. Əgər bir insan desəydi, ey kaş, həqiqətən ruhən, ey kaş, mən də Hüseynin zamanında olaydım, kömək eləyəydim ağaya, qoymayaydım o tənha qalsın. Yəkunu kəmən ustuş hedəməli Hüseyn. Edirdi Hüseynlə birlikdə şəhid olub. Niyyətdir bu, niyyətdir bu, niyyətdir bu. Niyyət deyişir, niyyət deyişir. Ona görə hədislər, duaya baxın. Allahümmə, ay mənim Allahım, bəli bəşər, vəffir bilutfikə niyyəti. Niyyətimi geniş elə, geniş. Hər yaxşı əməldə niyyətim olsun. Peyğəmbər Əbu Zərə demişkən, Əbu Zər yatanı da niyyət elə. Yatıram axı, ya Rasulallah, niyyət elə, Allah xatir yat. Yatanda bir dənə söz deyim sizə, niyyət edin ki, qalxacam gecə namazına. Hədisdə var, qalxa bilməsən də yazıldı gecə namazına. Sanki qalxmısan. Niyyət edin sən sən? Bir dənə də dua var. وَنْتَحِ نِيَّتِ بِأَحْسَنِ نِيَّاتِ Niyyətimin, niyyətlərin ən gözəli qərar ver. Ən gözəli qərar.